Xəyaldasız. Dekabrın 14-dündən etibarən ölkədə karantin rejimi sərtləşdirildi. Aydındır, məlum məsələdir. Sərtləşdirmə rejimi çərçivəsində də müəyyən məhdudiyyətlər tətbiq olunmağa başladı. İcazə sisteminə keçid etdik. Bu baxımdan da şəhərin müxtəlif yerlərində, müəyyən yerlərdə polis postları quruldu. Elə gördüyünüz kimi. Bəs görək postlarda vəziyyət nə yerdədir? Ümumi vəziyyəti isə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Toğrul Nəsirli şərh edəcək. Toğrul müəllim, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, paytaxtın inzibati ərazisinə düşən küçə və prospektlərdə stasionar və mobil postlar fəaliyyət göstərir. Polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən gücləndirilmiş iş rejimində xidmət təşkil olunub. Biz hazırda paytaxtın Yasamal rayonu Əbdülvahab Salamzadə küçəsində quraşdırılmış stasionar postayıb. Gördüyünüz kimi polis əməkdaşları vətəndaşların icazəsinin olub-olmadığını yoxlayırlar. İcazəsi olan vətəndaşların sərbəst və rahat hərəkətinə şərait yaradılır. İcazəsi olmayan vətəndaşlar barəsində isə hüquqi qaydada inzibati məsuliyyət tədbirləri həyata keçirilir. Çıxarcılar yaranır müəyyən postlarda. Bəs bunun qarşısını necə almaq olar? Süni sıxlığın və tıxacın qarşısına alınması üçün vətəndaşlara fürsətdən istifadə edərək bildirmək istəyirəm ki, postlara yaxınlaşmazdan öncə şəxsiyyəti təsdiq edən sənədi əllərində saxlasınlar. Və polis əməkdaşı onlara sənəd təqdim istədikdə yeni nəsil şəxsiyyət vəsiqəsinin arxa hissəsini, köhnə şəxsiyyət vəsiqənin isə ön hissəsini aydın görünəcək şəkildə polis əməkdaşına təqdim etsinlər. Bu da təxminən 5-10 saniyə vaxt tələb edir ki, süni sıxlığın və tıxacın yaranmaması səbəb olsun. Digər bir nüans isə vətəndaşlarımız, təəssüf olsun ki, bəzi vətəndaşlarımız zərurət yaranmadığı halda SMS icazə götürərək yaşadıkları ünvanı tərk etməsinlər. Bu da müəyyən sıxlığın və tıxacın yaranmasına səbəb olur təbii ki. Qanun pozuntuları gündəlik olaraq çox aşkar olunur. Yəni bu cür hallarla tez-tez mi rastlaşırsınız? Xeyr, ayın 14-dündən bu yana demək olar ki, kobud qayda pozuntuları qeydə alınmıyor. Əslində, vətəndaşları bir məsələ də maraqlandırır ki, maşında kimlər maska taxmaya bilər və kimlər mütləq taxmalıdır? Fərdi nəqliyyat vasitəsində ailə üzvlərinin, yəni qoruyucu vasitələrdən istifadə etməməsi problem yaratmır. Yəni, eyni ailədən, eyni evdən gələn fərdlər, ailə üzvləri qoruyucu vasitədən istifadə etməyə bilərlər. Eləcə də tək bir şəxs fərdi nəqliyyat vasitəsində hərəkət edərkən qoruyucu vasitədən istifadə etməyə bilər. Amma ümumilikdə tövsiyə olunur ki, hər bir vətəndaş, hər bir şəxs, eləcə də ailə üzvləri də qoruyucu vasitələrdən istifadə etsinlər ki, bu həm onların, yaxınlarının, ətrafdakı insanların təhlükəsizliyi baxımından olduqca vacib məsələdir. Sürücülərə müəyyən güzəşlər olunur mu və hansı hallarda olunur? Sürücülərə bununla bağlı güzəşlər 3 saat ərzində icazə verilir sürücülərin paytaxt ərazisində sərbəst və rahat hərəkətinə. 3 saat bitdikdən sonra isə təbii ki, həmin polis əməkdaşları tərəfindən bort kompüter vasitəsilə baxılır. Əgər icazəsinin vaxtı bitmişdirsə, barələrində inzibati qaydada protokol tərtib olunur. Təbii ki, bizim məqsədimiz protokol tərtib etmək deyil. Vətəndaşlarımızın təhlükəsizliyini və sağlamlığını təmin etməkdir. O baxımdan da vətəndaş yaşadığı ünvanı tərk etməzdən öncə gələcəyi ünvana qədər olan məsafəni mi deyim, vaxtı mı deyim, nəzərə alsın. Təşəkkür edirik. Uğurlar arzulayır sizə. Çox sağ olun. Toğrul müəllim qeyd etdiyi kimi, postlarda vəziyyət elə gördüyünüz kimidir. Qanun pozuntuları o qədər də aşkar olunmur və çölə çıxmaq istəyənlər üçün, necə icazə alın bilməyənlər üçün bir daha qeyd etmək istəyirəm ki, sadəcə 2 kodu istifadə etməklə 3 saatlik icazə ala bilərlər vətəndaşlar. 1 və 2 kodunu seçməklə birincisi tələbatla bağlıdır ki, hər hansı bir ərzaq məhsullarını, ikincisi isə tibbi zərurətlə bağlıdır. Və mən onu qeyd edim ki, fəaliyyətinə icazə verilən sahələrin əməkdaşları isə əvvəlcədən icazə edov.az portalına qeydiyyatdan keçməlidirlər ki, bu halda onların portalda icazəsi olduğu zaman onlar rahat şəkildə ölkə ərazisində hərəkət edə bilərlər. Bizim hələlik çatdıracaqlarımız bu qədər idi.